Cavanşir Əjdəroğlu Sadıqov çox maraqlı bir görüntü göndərib. Və maraqlısı da odur ki, həm də bu adam işlədiyi idarədən bir növ şikayətidir. Deyir ki, biz buraları süpürürük, təmizləyirik. Heydər Əliyev prospekti, o da böyük prospekti. Yeri gəlmişəm, Axsudakı prospektlərin içində mən deyərdim ki, elə görkəminə görə seçilən prospekti. Elə bu yaxınlarda o söhbəti elədim mən. Amma nə baş verir? Bu böyük prospektdə bir tullantı qabı belə qoyulmayıb. Və oranı süpürən insanlar da deyir ki, biz buranı süpürürük. Səhər gəlib görür, indi yığırıq ki, bunu gəlib yük maşını aparacaq da. Hər halda belə başa düşmüşəm, indi ətraflı qoşulacaq. Gəlib görürük ki, yerlə yeksan olub küləkli havada. Tullantı qabları istəyirlər ki, heç olmasa bu kommunal idarəsi icra hakimiyyəti. Bura tullantı qabları qoyulsun, birin prospektin lap əvvəlinə, birin axırına. Biz bu tullantıları süpürürük, təyzə çəkirik, yığaq ora. Yox, nə danışırsan, deyir. O, lirikdə ki, yağış yağanda direktor deyirdi. Çıx ki, bağbansam çöldə dayan. İndi yarı zarfat, yarı ciddi inciməsin direktor da məndən. Amma yeri gəlmişkən, o məsələdə sosial şəbəkələrdə çox danışılan məsələlərdən biri oldu. Amma Axsu deyirsə, deyir ki, yox, süpür yığ, lazım olar, sabah da yığarsan. İddiası belədir. Baxın görüntülərə. Salam, Amin müəllim. Hal-hazırda mən Axsuranında Heydər Əliyev prospekti adına prospektdəyəm. Bu da şəhid Musayev Elşanın, rəhmətli şəhid Musayev Elşanın şəkilidir. Onun qapısını aldı. Bura kimidir bizim iş yerimiz. Allah şəhidlərimizə, şəhidlərimizə rəhmət eləsin. O cümlədən də bu boyda Heydər Əliyev prospektində bir dənə zibil qabı yoxdur. Harada gedirəm, Sözümüzü eşitən yoxdur. Saat 6-dır. Burası süpürüb gedirik, küləkli havadır. Süpürüb gedirik də bir dənə zibil verirsiniz. Budur. Bir dənə, orada zibil qabı var. Görürsən, orada zibil qabı var. Amma bir dənə bu boyda yerdə, bir dənə bu boyda prospektdə bir dənə zibil qabı yoxdur. Hər yerdə zibil qabı var. Bir dənə bu küçədə, Heydər Əliyev adına küçədə Prospektdə bir dənə zibil qabı yoxdur. İcra nümayəndəyəndə gedirəndə baxan yox, sözümü işləyən yox, yola verilir, dəfələrlə gedir. Dəfələrlə gedir, müraciət eləmişəm. Şikayət eləmişəm ki, orada zibil qabı yoxdur, əziyyət çəkirik. Baxın. Baxın, Amin müəllim. Küləkli hava süpürürəm, yenə küləyə töküb. Bir dənə zibil qabı yoxdur ki, yığıb tökək ora, sonra da xəbər göndər ki, yol süpürülməyib, yola işləmir. Mən özüm işləməyə, üzr istəyirəm, ailəmə gəlib kömək eləyirəm. Heç bir yerdən də haqq almıram, özüm də şikəstəm. Heç bir yerdən, heç bir köməkliyim də yoxdur. Ailəmə gəlib kömək eləyirəm, ştat işçisi olmaya. Heç bir dərən işçisi olmaya. Gəlib kömək edirəm, amma Axsuran Qamdan Məhsələn Kombinatının direktorə gəl, direktor demək olarsa, bir dənə zibil qabı yoxdur, ki, görürüm, budur. Baxın, heç bir yerdə zibil qabı yoxdur. Buradan süpürgəl qadın xeyrəqi ailəm müşoxla zibili yığıb daşıyır. Belə də zülüm olarmı? Mən deyəndə mənə deyirlər ki, niyə deyirlər? Hələ onu özünə demişəm ki, sənin ailən küləyində zibil aparaq boşaldarmı? Yığıb topalayırıq bura, neçə yerdə belə ki, topalar olur. Yığıb topalayıb, səhər gəlir görür ki, küləy. Neyəyək biz, dərdimizi kimə deyək? Hara gedirə baxan yoxdur, yola verirlər ki, 2 günə gələcək, 3 günə gələcək. 2 ay təpi deyirəm, baxan yoxdur. Baxın, bir dənə zibil qabı yoxdur. Heç bir yerdə yoxdur. Buyurun, baxa bilərsiniz. Anam müəllim, sizdən çox xahiş edirəm. Bu videonu efirdə canlandırasınız, işıqlandırasınız. 2 yerdə şəhidin şəkili var. Yenə deyirəm, Allah qəmgən şəhidlərinizə rəhmət eləsin. Qazilərinizə Allah can sağlığı versin.
Çox cəsarətli və maraqlı bir sujet idi. Dediyim kimi, Ağsu rayonundan göndərilmişdi. Amma telefon xəttində tamaşaçımız var. Deməli, Aygül xanım, Ağgül xanım. Ağgül xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, bəllə. Təşəkkür edirəm cəsarətli çıxışa görə. Deyəsən, siz də o görüntüdə süpürürdünüz o ərazini, deyilmi? Bəli, bəli, bəli. Siz, sizin də kommunalda işləyirsiniz də bir növ? Bəli, bəli, bəli. Kimdə oranın rəhbəri? Əli Firzunov, nəsə? Əli Firzunov, oğlu Mustafayev. Əli? Hə, bəli, bəli. Əli bəy. Yer gəlmişə, Ağsu xəstəxanasının həkimləri bilirsiniz ki, məhkəmə qarşısına çıxarılmışdı. Bu barədə də yaxın günlərdə bir sujetimiz olacaq. Siz deyirsiniz ki, biz buranı süpürürük əziyyətlə, düzdür, maaşımızı alırıq. Amma xahiş edirik ki, belə bizə əziyyət vermədə olmaz. Nə olsun indi işçi, yağışı var, küləyi var. Yığıb saxlayırsa orada, onu da külək vırıb dağıdır. Bəli, bəli, bəli. Sonra da bizə bir qədər deyir ki, müəllim deyir ki, onlar oraya süpürmürəm. Müəllim, Allaha and olsun, mən gündə baş süpürürəm oraya, qızıl gül kimi eləyirəm, topalayıram. Elə bir ki, zibili də elə bir götürürlər, elə bir ki, zibil qabı da qoymurlar oraya. Allah Allah. Yaxşı, bunlar deyir ki, yəni ehtiyac yoxdur oraya, hə? Elə belə də işləyin. Mən heç mümkün deyir, haçaq olsa zibil qabı qoyacaq. Siz təxminən neçə kilometr əraziyə baxırsınız? Prospekti başda ayağa yoxsa? 1000 metr. 1000 metr. 1 kilometr ərazi sizdir. Ər-arvad işləyirsiniz? Xeyr, mənim yoldaşım mənə kömək verir, vallaha müəllim. Heç yerdən də gəlirim yoxdur, bir dənə mənəm işləyə. Sir deyəsə, maaşınız nə qədərdir? Görək rayonlarda. 326 maaş. Amma çox riskli, təhlükəli işdir. Sizin işiniz əziyyətdən də əlavə, həm də riskli işlər sırasındadır. Bunun axşam avtomobilinin hərəkəti var, səhər hərəkəti var. Siz də bütün gün yollarda Allah köməyiniz olsun. Allah sizə də kömək olsun.